Baxmut bu müharibədə Donbas uğrunda gedən bütün döyüşlərdə ən böyük nəticələrdən birini verdi və verməkdədir. Müvafiq açıqlamanı Ukrayna prezidenti Volodimir Zelenski ənənəvi video müraciətində verib. O, bu çətin ərazidə döyüşən hər bir əsgərə minnətdarlığını bildirib. Zelenski həmçinin qeyd edib ki, Ukraynalılar ölkənin hər bir hissəsini müdafiə edəcəklər. Vaxt gələcək, biz dövlətimizin hər bir şəhərini, hər bir kəndini azad edəcəyik, deyə Ukrayna lideri vurğulayıb. Baxmutun müdafiəsi öz məqsədlərinə çatdı və Ukrayna ordusu üçün böyük strateji uğura çevrildi. Bunu isə Ukrayna prezidenti ofisi rəhbərinin müşaviri Mikhail Padalyak bildirib. Onun sözlərinə görə Ukraynaya vaxt udmaq və Rusiya ordusuna böyük zərbələr endirmək lazım idi. Hərbiçilər bir tərəfdən düşmənin əsas döyüşə hazır qruplaşmasını məhv etmək planını həyata keçirdi. Digər tərəfdən on minlərlə Ukraynalı hərbiçinin döyüş hazırlığı və əks hücumu üçün təlim keçirdi, deyə Padalyak bildirib. O hələ ki geri çəkilməklə bağlı qərarın verilmədiyini, müdafiənin davam etdirilməsi məsələsində hərbi rəhbərlik arasında razılığın olduğunu əlavə edib. Hərbi rəhbərlik daha sərfəli mövqelərə çəkilmək qərarına gəlsə belə, Baxmutun müdafiəsi böyük strateji uğur və gələcək qələbənin təməli olacaq, deyə Padalyak bildirib. Xəbər Əliyeva, Könül Məmmədova, ATV Xəbər.